Efirdə Telegrafın 15:00-a olan xəbər buraxılışıdır. Günün bu saata olan mühüm xəbərlərini təqdim edirik. Azərbaycan ordusu 44 günlük müharibədə istifadə etmişdi. Hindistan, Ermənistan üçün oxşarını hazırladı. Paşinyan Azərbaycanla bağlı vəd istədi. Vens söz vermədi. Ruben Vardanyana hökm oxundu. Dünyada müstəqil mətbuat varmı? İsrail istehsalı olan və Azərbaycan ordusunun 2-ci Qarabağ müharibəsində geniş tətbiq etdiyi Harop, kamikadze dronunun analoqunun Ermənistana da ixrac edildiyi barədə iddia yayılıb. Telegraf xəbər verir ki, bu barədə politoloq Elxan Şahinoğlu bildirib. Ekspert qeyd edib ki, Ermənistanın Davaro şirkətinin nümayiş etdirdiyi Dragonfly 3 pilotsuz aparatının Haropa oxşarlığı diqqət çəkir. Məsələ budur ki, Hindistan Ermənistana müxtəlif növ hərbi texnika ixrac edir və bunların içərisində İsrail texnologiyası ilə hazırlanan dronlar da ola bilər. Hindistanla İsrail arasında hərbi əməkdaşlıq üst səviyyədədir və bu sahədə ortaq layihələri mövcuddur. Azərbaycanla Hindistan, İsraillə süni intellekt sahəsində də əməkdaşlığı genişləndirməyə çalışır. Azərbaycanın rəqəmsal inkişaf və nəqliyyat naziri Rəşad Nəbiyev fevralın 4-də İsrailə səfəri çərçivəsində süni intellekt sahəsində anlaşma memorandumu imzalayıb. İmzalanma mərasimində İsrail Baş naziri Benyamin Netanyahu da iştirak edib. Tədbirdə iki ölkə arasında hiber təhlükəsizlik, rəqəmsallaşma və kosmik sahələrdə qarşılıqlı maraq doğuran məsələlər barədə fikir mübadiləsi aparılıb. Bu arada Dehlidə süni intellekt mövzusunda sammit öz işinə başlayıb. Müzakirələrdə İsraili müxtəlif şirkətlər təmsil edir. Hindistan bu sahədə İsraillə əməkdaşlığını gücləndirməyə üstünlük verir. İsraildə süni intellekt sahəsində çalışan 2300 şirkət mövcuddur. Bu şirkətlər gəlirlərini artırmaq üçün İsraillə tərəfdaşlıq münasibətləri olan ölkələrlə ortaq layihələr həyata keçirirlər. Google şirkətinin Hindistandakı 15 milyard dollarlıq yatırımı İsrail şirkətlərini bu bazara da diqqətini artırıb. Hindistanın informasiya texnologiyaları sahəsində 6 milyon mütəxəssisi var və onlar 180 min startap layihəsi üzərində çalışırlar. Hindistan hökuməti süni intellekt tədqiqatları, infrastrukturu və sektorlar üzrə tətbiqini artırmaq üçün 1,25 milyard dollar dəyərində 5 illik plan qəbul edib. İsraildə də baş nazirin yanında xüsusi süni intellekt mərkəzi təsis edilib. Elxan Şahinoğlu'nun fikrincə, hazırda dövlətlər arasında rəqabət iqtisadiyyat və ordularının gücləri ilə yanaşı, süni intellekt sahəsində əldə etdikləri uğurlarla da ölçülür. Bu baxımdan Azərbaycanın süni intellekt sahəsində Amerika və İsraillə imzaladığı müvafiq sazişlərin həyata keçirilməsinin əhəmiyyəti böyükdür. Ermənistan-Rusiya münasibətləri yaxın gələcəkdə daha da pisləşmə riski altındadır. Əldə etdiyimiz məlumata görə, Ermənistan hakimiyyəti bəzi qərb tərəfdaşlarına Rusiya dəmir yollarının törəmə şirkəti Cənubi Qafqaz dəmir yolunu ələ keçirmək və idarə etmək üçün müraciət edib. Bu barədə past bildirib. Ermənistan nəşri xatırladıb ki, Baş nazir Nikol Paşinyan ötən həftə yerli mediaya müsahibəsində İrəvanın Rusiyanın idarəçiliyində olan dəmir yolu məsələsini Moskva ilə dostcasına həll etmək niyyətində olduğunu açıqlayıb. Baş nazir dəmir yolu ilə bağlı baxışının Ermənistan və Rusiyaya dost olan bir ölkənin onu idarə etmək hüququnu Rusiyadan alması olduğunu bəyan etdi. Paşinyan həmçinin əlavə etdi ki, Rusiyanın dəmir yolunu idarə etməsi səbəbindən strateji mövqeyimizi və rəqabət üstünlüyümüzü itiririk. Paşinyanın bu açıqlaması Rusiya baş nazirinin muavini Aleksey Overçukun Moskva və İrəvanın Ermənistan dəmir yollarının Azərbaycan və Türkiyə ilə əlaqəli iki hissəsinin bərpası ilə bağlı danışıqlara başlayacağı barədə verdiyi açıqlamadan sonra səsləndirilib. Overçukun sözlərinə görə, belə bir qərar Ermənistan tərəfinin xahişinə uyğun olaraq və erməni xalqına qarşı dostluq və qardaşlıq hisslərinə əsaslanaraq verilib. Rusiyanın dəmir yollarının həmin iki hissəsinin bərpasını həyata keçirməsi Nikol Paşinyanın maraqlarına uyğun deyil. Digər yandan, Cənubi Qafqaz dəmir yolu ilə bağlı müqavilə 2038-ci ildə bitir. Amma həmin müqavilənin müvafiq bəndinə əsasən, tərəflərdən biri müqaviləni 2028-ci ildə ləğv edə bilər. Qərb Paşinyanı güzəşt müqaviləsinin ləğvini ən qısa vaxtda həyata keçirməyə məcbur edir. Mənbəmizin sözlərinə görə, Paşinyan hazırda Fransa və Almaniya ilə gizli danışıqlar aparır. Dəmir yolu məsələsi İrəvanda Nikol Paşinyan və Amerikanın vitse-prezidenti James David Vance arasında da ətraflı müzakirə olunub.
Ermənistan tərəfinin səsləndirdiyi yeganə tələb yeni şirkət cəlb ediləcəksə, həmin dəmir yolu şirkətində Türkiyə və ya Azərbaycan kapitalının olmaması ilə bağlı idi. Amma Amerikalılar bunun Azərbaycan Respublikasının Cinayət Məcəlləsinin sülh və insanlıq əleyhinə cinayətlər, müharibə cinayətləri, habelə terrorçuluq, terrorçuluğu maliyyələşdirmə ilə bağlı maddələri ilə və digər ağır cinayətlərdə təqsirləndirilən Ermənistan vətəndaşı Ruben Vardanyanın barəsində cinayət işi üzrə açıq məhkəmə iclasında yekun məhkəmə qərarı hökm elan olunub. Bakı Hərbi Məhkəməsində hakimlər Zeynal Ağayevin sədrliyi ilə Camal Ramazanovdan və Anar Rzayevdən ibarət tərkibdə ehtiyat hakim Günel Səmədova keçirilən məhkəmə iclasında təqsirləndirilən şəxs bildiyi dildə, yəni rus dilində tərcüməçi, habelə müdafiəsi üçün dövlət hesabına vəkillə təmin olunub. İclasda təqsirləndirilən şəxs, onun müdafiəçisi, zərərçəkmiş şəxslərin və zərərçəkmişlərin hüquqi varislərinin bir qismi və onların nümayəndələri, dövlət ittihamını müdafiə edən prokurorlar, həmçinin Azərbaycan dövləti adından zərərçəkmiş qismində Nazirlər Kabineti aparatının rəhbəri Rüfət Məmmədov iştirak edib. Hökmə əsasən, Vardanyan qəti olaraq 20 il müddətinə azadlıqdan məhrum etmə cəzasına məhkum edilib. Xatırladaq ki, məhkəmə iclasında dövlət ittihamını müdafiə edən prokuror təqsirləndirilən Vardanyanın ömürlük azadlıqdan məhrum olunmasını təklif etmişdi. Münxen Təhlükəsizlik Konfransında Prezident İlham Əliyevin erməni diasporunun maliyyə dəstəyi ilə fəaliyyət göstərən Emin Hüseynovun sualına qısa və konkret cavabı diqqət çəkdi. Hüseynov konfransda panel müzakirələrindən çıxan Prezident İlham Əliyevdən soruşur. Cənab Prezident, müstəqil mətbuatın da suallarına cavab verə bilərsiniz. Prezident İlham Əliyev qısa şəkildə müstəqil mətbuat yoxdur dünyada cavabını verir. Hüseynovun məqsədi özünü müstəqil mətbuatın nümayəndəsi kimi təqdim edərək illərdir Azərbaycana qarşı icra etdiyi düşmənçiliyini davam etdirməkdir. Lakin onun özü belə Prezident İlham Əliyevin cavabını təxmin edə bilməzdi. Azərbaycan lideri açıq şəkildə bəyan etdi ki, dünyada azad mətbuat yoxdur. Dünyada hansısa liderin mətbuatın azad olmadığı faktını dilə gətirməsi gözlənilməz və nadir haldır. Çünki bu, kral çılpaqdır deyə bilmək kimi bir şeydir. Azərbaycan prezidenti bunu cəsarətlə bəyan etdi. Və prezidentin azad mətbuat yoxdur dünyada sözləri sonuna qədər reallığa söykənən fikirdir. Elə özünü müstəqil mətbuat kimi təqdim edən Emin Hüseynovun özündən başlayaq. Onun rəhbərlik etdiyi Reportyorların Azadlıq və Təhlükəsizlik İnstitutu xarici donorlar tərəfindən maliyyələşdirilirdi və əsas missiyası da söz azadlığı adı altında Azərbaycanın dövlət maraqlarına qarşı fəaliyyət göstərmək, maliyyə aldığı dairələrin maraqlarını müdafiə etmək olub. Vaxtilə adi fotoqraf olan Hüseynovun yüksəlişi də Amerikalı Sarah Polsworthla evləndikdən sonra baş verdi. Polsworthun xüsusi xidmət orqanlarına bağlılığı haqda məlumatlar mövcuddur. Onun yaxın rəfiqəsi olan Miledi ləqəbli kəşfiyyatçı Rebecca Vincent Eminin donorlar tərəfindən maliyyələşdirilməsinə dəstək verib. 2014-cü ildə Hüseynovun qanuni məsuliyyətdən qaçaraq İsveçrə səfirliyində gizlənməsinin arxasında da onun maliyyə maksinasiyaları dayanırdı. Hələ o vaxt aparılan istintaq işində Hüseynovun 1.500.000 manatdan çox gəlir əldə etdiyi, 250.000 manata yaxın vergidən yayındığı təsdiqlənmişdi. Hüseynov İsveçrəyə köçdükdən sonra da Azərbaycana qarşı düşmən fəaliyyətini erməni diasporu və Soros kimi anti-Azərbaycan qüvvələrin maliyyəsi ilə həyata keçirib. Təkcə Hüseynovun fəaliyyəti və bağlı olduğu dairələr dünyada müstəqil mətbuatın olmadığını sübut edir. Müstəqil mətbuat adı əslində xarici dövlətlərin və maraq dairələrinin casusluq fəaliyyətini və təsir agentlərini kamuflyaj etmək üçün istifadə etdikləri yarlıqdır. Dünyada həqiqətən də müstəqil mətbuat yoxdur. Bununla bağlı konkret nümunələr var. Azadlıq və Amerikanın səsi radioları Konqres tərəfindən rəsmi olaraq maliyyələşir. Trumpın büdcə qənaəti siyasətindən sonra bu media resursları ciddi maliyyə problemi ilə üzləşib. BBC Böyük Britaniya hökumətinin maliyyəsi ilə fəaliyyət göstərir. Reuters agentliyi Britaniya hökumətindən gizli şəkildə maliyyə dəstəyi alır. Bu, ən məşhur və azad media kimi təqdim olunan informasiya resurslarının bir neçəsidir. Ümumilikdə bütün dünyada media resurslarının maliyyəsi iki mənbəyə söykənir. Birincisi, mənsub olduqları hökumətlər tərəfindən açıq, yaxud gizli şəkildə verilən maliyyə dəstəyidir. İkincisi, böyük biznes korporasiyalarının, şirkətlərin maliyyəsidir.
Bir çox hallarda bu mənbələri gizlətmək üçün media resursları gəlirlərini reklam və iyanələr hesabına olduğunu qeyd etsələr də, reallıqda hökumətlər və şirkətlərin ötürdüyü pullar adətən bu ad altında legallaşdırılır. Yazılmamış qaydalar dünyanın istənilən ölkəsində, istənilən media orqanı ilə bağlı eynidir. Media dövlət aparatının icazə verdiyi səddə qədər hərəkət edə və informasiyanı lazım olan formada təqdim edə bilər. Hazırda dünyanın bəhs etdiyi Epstein sənədlərinin işıq üzü görməsinin medianın azadlığı faktoru ilə yaxından uzaqdan əlaqəsi yoxdur. Sadəcə olaraq Amerika daxilində demokratlarla respublikaçıların siyasi mübarizəsi və qlobal siyasi biznes elitanın savaşı bu sənədlərin tirajlanmasına zəmin yaratdı. Və media yalnız icazə verilən qədərini işıqlandıra bilir. Azad mətbuat artıq böyük dövlətlərin və güclərin digər ölkələrin ictimai rəyini formalaşdırmaq, informasiya axınını öz maraqlarına uyğun yönəltmək üçün istifadə etdikləri rıçaqdır. Misal üçün, Azərbaycan 44 günlük müharibə zamanı öz torpaqlarını azad edərkən Emin Hüseynov kimilər erməni diasporu/lobbisinin sifarişi ilə ordumuza qarşı qarayaxma kampaniyasını müstəqil jurnalist adı altında aparırdılar. Lakin Amerikanın istənilən ölkədə keçirdiyi hərbi əməliyyatla bağlı bu ölkənin media resursları əks təbliğat apara bilməz. Eyni vəziyyət Avropada da mövcuddur. Eləcə də Ukraynaya qarşı müharibə aparan Rusiyada da ciddi senzura tətbiq edilib. Bir sözlə, media dünyanın istənilən ölkəsində dövlət maraqlarına və bağlı olduqları dairələrin maraqlarına xidmət edir. Bütün bunların fonunda müstəqil mətbuatdan danışmaq, çılpaq kralın libasını tərifləməkdən başqa bir şey deyil. Siyasi şərhçi Asif Nərimanlı.